Mən atam rəhmətə gedəndən sonra məsələn biz bir-birimizə daha da məsələn bağlı olduq. Məsələn Əlirza məsələn indi həmin məktəb ərəfələrində məsələn axırıncı dəfə elə sanit arkadaş üzünə açıb elə ana-ana demişdi. Üç dəfə ana-ana çağırmışdı. Onun yoxluğu yəni ki necə deyim, qardaşsız elə bir qolların yoxdur da. Yəni, belə deyək. Mən Rızay Fərid, Mehmanoğlu, Şəhid Rızay və Rızan qardaşıyam. 4 yaş fərqim var idi, 2000 o idi, 96 mənə. Amma məsələn, mən o ondan üstün məsələn görmürdüm də heç vaxt. Yəni üstün necə böyük görməmişəm. Həmişə o özümdə məsələn böyük bilmişəm ki, məsələn bir qardaş kimi də məsələn. Çünki bizim, yəni necə deyim, çox bağlı olmuşuq da bir-birimizə. Hər birisi bir-birimizə hörmətlə yanaşmışıq. Ümumiyyətlə o dostların arasında deyil olub, yəni çox dostlar olub. Mən uşaqlıqdan bir yerdə böyümüşük, məktəbə anadır bir yerdə gedib gəlmişik. O birinci sinifdə məsələn şəkil var, məsələn bir əlində bayraq, bir əlində silah olan məsələn şəkillər də var. Atam məsələn mənim 2006-da rəhmətə gedib, o da müharibə iştirakçısı olub. Məsələn mən özüm aprel döyüşlərində olmuşam 2006-yı. Məsələn mən atam rəhmətə gedəndən sonra məsələn biz bir-birimizə daha da məsələn bağlı olduq. Məsələn Əlirza məsələn indi həmin məktəb ərəfələrində məsələn dərsdən yayınmaması məsələn mən onun həmişə yanında məsələn olduğum şey məsələn o getdi oxudu Qərb məsələn universitetin kollecinə daxil oldu, vergi tutmaya daxil oldu. Dedim ana rahat olma, məsələn indi atasız həyat düzdür çətindir, özü məsələn necə deyim, belin bükük, qamətin bükük gəzsin, amma məsələn necə deyim, necə mən atamla məsələn fəxrləmişəm. Yəni hələ belənsə də sonra məktəbə girdi, oxudu, tez-tez gedirdim, dəyirdim, nəzarətsiz qoymurdum. Yəni mən qardaşıma qarşı böyük məsələn sevgim oldu, hədsiz dərəcədə. Bu danışmaq məsələn çox çətindir, onun yoxluğu yəni ki, necə deyim, qardaşsız elə bir qolların yoxdur da, yəni, belə deyək. Yəni, məhz yəni çox ağırdı o. Əsgərliyə getdi, düşdü. Getdi, məsələn, xidmətində məsələn dəydim, hələ 6-7 gün idi gelmişdi, dedim ha gəlib dəyəcəm, sən narahat olma. Hələ getdim yanına, dəydim, hər şey gözəl, əla, heç nədən şikayət eləmirdi. Yəni nəsə olsa belə, yəni 3 gün qalmışdı o məsələ gəlməyinə, demir, əsgəridən. Demirdi də yəni ki, məsələn mənim bir heç bir dəfə problemim var. Şikayət eləmədi ki, ana mən bu şeydən narazıyam, heç vaxt. Yoldaşları məsələn gəlirdi yanına, məsələn çox yoldaşları olduğuna görə, məsələn gəlirdi, çox istəyirdilər. Məsələn, Əlisə məsələn özü istiqanlı uşaq idi. Mən zəng elədim, ondan hər hansısa bir 4-5 gün qaldı. Dedim ki, narahat olma, mən sənsiz 6 günümü qeyd eləməmişəm. Gələcəm 29-u günü. Həmişə necə qeyd eləyirdik? Həmişə məsələn, universitetdə də olanda məsələn 29-u düşmüşdü, gəldi. Gəldi, imin 6 günü məsələn biz yenə də qeyd elədi. Sonra məsələn getdi 30 günü yoldaşlarına qeyd eləmişdi. 29-u günü səhər-səhər tezdən mən getdim mənə yanına, məsələn anam da getdi, mən də, dayım da getmişdi biz yenə. Hər bir şey, yəni yenə necə olduğu kimi, həmişə məsələn ad günümüzü bir yerdə qeyd elədiyimiz kimi bir yerdə qeyd elədik. Oturduq, məsələn güldük, danışdıq, hər şey soruşurdum, hər zaman belə də elədi. Narahatçılıq zadı yox, yox, heç bir şey, hər şey gözəldir, burada problem yoxdur, hər şey yaxşıdır. Məsələn, bir içimdə məsələn bir narahatçılıq vardı, amma o heç bir ruza verdirmirdim də. Hələ məsələn gülürdüm, danışırdım. O da məndə hələ ötərdə yəni ki, hər şey unudulurdu, şəkil çəkdirdi, güldü, danışdı, hər şey yaxşı, əla, qəşəng. Dedim, acı yenə gələcəm yana. 28 günü danışdı, dedim, mən də 29 günü səhər zəng eləyəcəm, sabah. Mən də səhər təbrik edəcəm inşallah. Hə, 28 günü hələ sağ oldu, yəni narahat olma, heç nə təlimdir burada, problem yoxdur. Yəni, yenə də gizlədirdi, yəni yenə də demirdi. Sonra 29 günü, yəni mən də hələ işləyirdim, mən dəmir yolunda işləyirdim. Səhər-səhər mən də ana kimi narahat idim. Məsələn, şəhidlərimiz gəlirdi. Məsələn, onların dəfnlərində məsələn gedirdim, iştirak eləyirdim. Məsələn, 29-cu gün hələ axşam hava qaralmışdı. Yəni, mənə də zəng gəldilər. Çox çətin, çox ağır. Yəni, mən həyatımda yəni ki, ən böyük zərbə olub da mən həyatımda. Məsələn, mən qardaşımı itirmək. Çünki bizim danışırdım, məsələn, telefonda deyirdik ki, məsələn, gələrdik belə eləyir. İndi atası həyat yaşamışıq da, necə deyim, gedib zəhmətimizlə, yəni öz zəhmətimizlə az tapmışıq, az yemişik, məsələn, necə deyim, geyimimiz, keçimimiz, yəni özümüzə görə, yəni zəhmətlə, əziyyətlə, məsələn, mən işləyirdim, eləyirdim. Yəni, çox çətin, çox ağır oldu. Komanda heç nə deyil, səhər-səhər tezdən idi.
əskər yoldaşı var idi. Deməli onun haqqında yazmışdı. Deyir, səhər tezdən idi, durdum deyir. Əlirza deyir. Qardaşım Əlirzəyə həmişə Rıza deyirdilər. Əlirza. Hə, deyir, gəldim deyir, səhər Əlirza təbrik eləməyə. Uzaqdan deyir, gördüm. Gəlmişəm Əlirza səhər təbrik eləməyə. Öz əskər yoldaşı idi o. Dedi, bu günləri partlayış olacaq. Bu günləri hamımızdan birinci mən gedəcəm. Bu gün mənim adı günümdür. Yəni belə danışılmışdı ürəklə də. Çox ürəkli uşaq idi də. Heç nə, komandir deyir ki, demək top atırdı, müharibə şəraiti deyir, hə, müharibə şəraiti ata-ata deyir. Deyir, mərmi doldu və çəkilir, məsələn, kənarda atmaq istəyəndə. Onda, məsələn, qəlpə anladı, yara salmışdı mən qardaşım. Minamiyot düşmüşdü. Hə, elə ki, o düşənə hansı 2-3 saniyə qalmış səs verirdi o. Düşən moment elə bir yanına, biz komandir elə bir şey... Qaça-qaça gəlib, elə, hələ qışqırdı uzaqdan ki, Əlirza əyil, Əlirza əyil, o şeyim. Bu da atırmışdı. Bu da atırmışdı, həmən momentdə, düz ələ topun yanında olub bu şey. Heç sən deyirəm, ancaq elə deyir, qaça-qaça getdim, yəni çağıra-çağıra, deyir, elə bil ki, məsələn, o, necə deyir, bəyan imişdi hər şeydə. Ancaq elə deyir, əyaqları məsələn, keçdəlmə, çəkəndə deyir, özü də yaralanmışdı, o, zədələnmişdi də. Heç sən deyir, qəlpə dəydi, deyir, böyüb, deyir, qolundan dəydi, böyründən dəydi. Heç sən yıxıldı, deyir, üz üstə yerə, hələ mənlə bir yerdə deyilə. Heç sən gözün, Əlirza, özündən gedmişdi, deyir, bayılmışdı, deyir, Əlirza, Əlirza çağırdım, deyir, gözün açdı. Heç bir, deyir, səsi çıxmadı, heç bir narahat. Yəni, üzü, deyir, belə gülər üzrə, deyir, narahat olma, belə necə sözdür. Amma yaralı idi, məsələn, mən görürdüm, deyir, o komandir danışır. Ağlı-ağlı necə danışırdı, Allahın olsun, yəni ki, aldı bir də barmağı kəsilirdi, ha. Bu adamdan səhət çıxmırdı da, yəni ki, bu axırıcı dəvə sanitar qədər gözünün açı belə ana-ana demişdi. Üçü dəvə ana-ana çağırmışdı, elə onunla da əbədi gözlərini bağlamışdı. Yəni, belə. Yəni, Əlirza məsələn 18 ayın ruhunu günə-gün xidmət elədi orada. 18 ayın yəni ki, bir əskər kimi xidmət elədi. Yəni, heç məzuniyyətə də gələ bilmədi. Ondan sonra da görə bilmədim, məsələn, mən qardaşım, mən hələ ancaq səs nəzərdən. Çünki, məsələn, Əlirza şəhid olandan sonra, məsələn, xidmət dövrü, o müharibə ki, qutardı, məsələn, xidməti qutaranlar və yaxud da orada, məsələn, gələnlər var idi. Əlirza, məsələn, gəldilər, dəydilər, məsələn, bizə danışdılar, Əlirza çox danışdılar, məsələn, topçu idi, çox ürəkli idi, uşaq idi. Görünətər ki, məsələn, yəni, topun sınarı üstündə yatırdı, yəni qorxmurdu, mərmin üstündə uzanırdı, yəni atırdı o deyir. Yəni ki, sən, necə deyim, heç nədə məsələn qorxmurdu, deyərdin, deyərdin ki, əşək heç nə olmaz, narahat olma. Yəni bir dənə sözü vardı, narahat olma, heç bir şey ola bilməz, heç bir şey olamaz. Qarda, məsələn, atamı itirdim, dedim, büdürədim də üçün idi, yəni necə deyirlər, məsələn, qardaşda, şey, məsələn, yıxılsam da, yəni belim bükü olsa, məsələn, gücüm zəif olsa belə, necə deyirlər, məsələn, alnım dişdi. Başı həmişə yuxarı gəzən, məsələn, fəxr edirlər, məsələn, qardaşımdan ki, məsələn, o cürünə ürəkli, məsələn, qardaşım olub, cəsur qardaşımı, cəsur döyüşüb, yəni, medalı da var, cəsur döyüşdü, vətən uğrunda medalı var, su qovşan uğrunda medalı var.